azexport.az saytı Prezident İlham Əliyevin sərəncamı əsasında İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi tərəfindən yaradılıb. İnternet portalı Azərbaycan Respublikasında istehsal olunan mallar və həmin malların istehsalçıları barədə vahid məlumat bazasıdır. Azərbaycan, Rus və İngilis dillərində fəaliyyət göstərəcək portal məlumat bazası funksiyası ilə yanaşı həm daxili, həm də xarici bazarlarda məhsulların alqı-satqısı üçün əlverişli platformadır. Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı Azexport.az-a texniki dəstək verir. Azexport.az-ın davamlı inkişafı məqsədi ilə proqram artıq strategiya hazırlayıb. The National Trade Portal of Azerbaijan has several major roles to play. First of all, it will put on the world map the current products and services that exporters and producers from Azerbaijan are producing. And it will put it on the map of international buyers on their screens or their keyboards, buyers that are now probably sourcing the similar products and services elsewhere. It has another important role to play, and it will provide the current producers and exporters in Azerbaijan simplified access to transport and logistics for their export. We are very proud of this cooperation, and we would like to wish great success to the National Trade Portal of Azerbaijan. And I would like to appeal and encourage to all producers, exporters, business associations, trade associations that are currently working in Azerbaijan, or young entrepreneurs who wants to start a business in this area, to actively register their current products and services with the National Trade Portal of Azerbaijan and to benefit from the opportunities it gives. Dünya Kiçik və Orta Sahibkarlar Forumu Azexport.az portalı ilə birlikdə əməkdaşlığa dair layihə hazırlayır. Forumun Azexport.az-a bənzər layihəsi var. Hazırda onun portalla inteqrasiya imkanları araşdırılır. SMEs are very important for world economy in general, for all the countries, because they create 60% of the jobs. Azex in this manner is doing a very good job because the support that they are planning to provide to Azeri SMEs will be critical for closing this gap through the introduction of the new platform that they are talking about. We are very happy to have this discussion with Azex because with EWSF and Azex can cooperate very nicely on this fora, and we can, I think, achieve some of the objectives that Azex has and EWSF has to achieve and support the SMEs in their growth. Olbiz, B2B və B2C formatında və 26 dildə fəaliyyət göstərən beynəlxalq ticarət portalıdır. Portal azexport.az saytında yerləşdirilən məlumatların avtomatik olaraq Olbiz-də də yerləşdirilməsinə imkan yaradacaq. Olbiz – это международная платформа электронной торговли, которая насчитывает на сегодня более 15 миллионов видов различных товаров и услуг. На ресурсе уже свыше миллиона компаний ведут успешную торговлю. Olbiz транслируется на 26 языках, и ее ежегодно посещают более 200 миллионов покупателей, которые ведут операции купли-продажи. В сотрудничестве с порталом AzExport мы предлагаем азербайджанским компаниям уникальную возможность размещать свои товары одновременно на Olbiz, что дает в перспективе азербайджанским компаниям предлагать свои товары и услуги еще более широкому кругу покупателей свыше 200 стран мира. Желаем удачи азербайджанским производителям и команде AzExport. Microsoft. Proqram təminatlarının istehsalı ilə məşğul olan ən böyük transmilli şirkətlərdən biridir. Microsoft Azexport.az-a dəstək olaraq özünün yeni Azure platformasından istifadə üçün imkan yaradıb. Dünyanın ən nüfuzlu ticarət portallarından biri olan Alibaba-nın dövriyyəsi 100 milyardlarla dolları aşır. Azexport.az Alibaba-nın qızıl üzvüdür və əməkdaşlıq haqqında razılaşma əldə olunub. We are cooperate with company AD Expert, the Center for Analysis of Economics Reforms and Communications. And we are appointed as the business consultant for AD Export to do their business on Alibaba platform. AD Export join Alibaba Gold Supplier Membership and they can post unlimited products at Alibaba platform.
And they will also assist their corporate companies and the partners company to do better business on Alibaba platform to promote the product from Azerbaijan. And with Alibaba.com, AD Export can reach buyers from 190 countries. And also, we will do our best to assist AD Export to do good business at Alibaba platform. We believe that with our cooperation and hard working, we will assist a good result for AD Export. Thank you very much, with my best wishes from bottom of my heart. Thank you.